Dostlar, xoş gəltdik. Müxtəlif peşə sahiblərinin fəaliyyətini gənc nəsli sevdirmək üçün birbaşa peşə sahibləri ilə danışmağa davam edirik. Bugünkü ixtisasımız lojistika, peşəkarımız isə ə, illərdir bu sahədə yük daşıma sahəsində işləyən Ceyhun Qurbanovdur. Biz ondan ə, illərdir bu sahədə olan biri kimi yük daşım və lojistika ixtisası üzrə bilməli olduğumuz bütün məqamları bizimlə paylaşacaqdır. Heyunbay, hoş gördük. Salam. Bu gün mən bir 15 yaşlı, məktəbli və ya abituriyentin əvəzinə sizə yük daşıma ilə bağlı suallar verəcəm. Hansı ki, mən bu sahəni necə necə seçə bilərəm və bu sahəyə gəlmək üçün nədən başlamaq lazımdır. Lakin ilk sualım belə olar ki, siz özünüz bu sahəyə necə gəlmisiniz? Mən də bu sahəyə təsadüfən gəldim. Geldikdən sonra bu sahəni bəyəndim. Evangeliləni bildikdən sonra bu sahədə qalmağa qərarlaşdım. Artıq 19 ildir ki mən bu sahədəyəm. Və bu günə qədər də öz üzərimdə çalışıram. Bilmədiyim öyrənirəm. Yəni bu, Bil bu öyrənmə davamlıdır. Bildiklərimi də öyrədirəm. Bəli. Siz hansı sahədən müsahibəyə gəlmisiniz? Mən ıı, bu sahədən öncə al, ali təhsilli hərbiçi idim. Ordudan ayrıldıqdan sonra bu sahəyə gəldim. Bu sahalə qədim Yunan sahəsi olduğu üçün orduya dəstək üçün yaradılmış bir sahə idi. Bu gün bugünkü gündə inkişaf etmiş və biznes sahələrinə xidmət edirik. Hıh. -hı. Bu sahəyə mən bir e, gənc və yeni başlayan biri kimi necə gələ bilərəm? Bu sahəyə gəlmək üçün siz e, ilk öncə ingilis dili xarici dil biligimiz olmalıdır. İngilis dili beynalxaq dildir və bizim işimizdə çox önəm daşıyır və biz bütün yazışmalarımızı, iş prosesimizi ingilis dilində aparırıq beynalxaq əməkdaşlarımızla. İkinci olaraq qeyd edə bilərəm, kompüter bilikləridir. Səlis bilmək lazımdır ofis proqramlarını. Üçüncü əhəmiyyətli şərtlərdən biri coğrafiya bilikləridir. Çünki coğrafiya bizim peşədə daha vacibdir. Ən azı dünyanı tanımaq bəli, lazımdır. Bəli, bəli, bəli. Ə, amma mən fikirləşirəm, indi sizin masanızda da xəritə görürəm və ə, düşünürəm ki, bəlkə, şəxsi fikrimdir, bəlkə əvvəllər coğrafiyanı bilmək vacib idisə, indi rəqəmsal xəritələr var. Ə, biz o xəritələrdə gedəcəyimiz ünvanları hesabla bilərik, marşrutları görə bilərik. Sizin işinizdə hal-hazırda xəritədənmi istifadə edirsiniz, yoxsa rəqəmsal həllərdən? Təbii ki, rəqəmsaldan da istifadə edirik, çünki rəqəmsal Ə, xəritələrdə bizə ə, ən qısa marşrut, daşımanın daşımanın qiymətinə təsir edə biləcəyi qədər marşrutlar seçilir və onu müştərilərimizə təklif edirik. Həm rəqəmsal, həm xəritə istifadə edirik. Rəqəmsal xəritəyə üstünlük veririk. Niyə? Çünki bu rəqəmsal xəritələrdə biz getdiyimiz yükün daşındığı istiqamətin ən qısa məsafəsini ölçürük və bu məsafəyə görə qiymət fərqi aradakı olan qiymət fərqini müştərimizə göstəririk. Yəni mən belə başa düşdüm ki, e, rəqəmsal həllər olsa belə bizim yenə də xəritə, yəni coğrafi biliklərimiz olmalıdır. Bu vacibdir. E, mənə bir də marağıdır ki, e, logistika, yəni yük daşıma mütəxəssisinin bir günü necə başlayır və necə bitir? Yəni gün necə keçir? E, logistika mütəxəssisi səhər işə gəldikdə ilk öncə kompüterini açır və ona gələn e-mail-ları oxuyur görüləcə işlərini çeşidləyir. Yolda olan yüklərinə nəzarət edir. Necə nəzarət edir? Bizim GPS nəzarət sistemimiz var. Biz yolda olan bütün nəqliyyat vasitələrini nəzarət edə bilirik və olduğu yeri xəritədə görə bilərik. Həm də sürücülərlə dündəlik rabitə quran bölmümüz var. Ola sürücüyə əlaqə saxlayır və onların problemləri var. Onu öyrənir və olduğu yerlərdə və istiqamətlərdə hər bir məlumatı bizə yönləndirirlər. Biz demək olar ki, bütün peşəkar sahibləri ilə görüşlərimizdə bu suallığı şəxsən mən onlara ünvanlayıram. Bu biz problemlərdən bir züməd olsa dedik. Mən onu soruşmaq istəyirəm ki, bu iş prosesi zamanı başınıza hansı problemlər gələ bilər? Yəni işin bir növ də çətin tərəfləri hansılardır? Çox hadisələr bizim başımıza gəlir, yəni bu iş prosesində. Son onlara bu yaxınlarda bir hadisə var idi, başımıza gəldi. Biz yükü daşımağa başlayarkən yolları nəzarət edirik, e, körpüləri, keçidləri ölçülürük və hansı yolla yük daş daşıyacağıq, onu müəyyən edirik və ondan sonra yükü daşıyırıq. Bu yaxınlarda bir hadisə oldu. Hər şey ölçü bitmişdik. Lakin yük gələndə körpünün altındakı keçiş edərkən məlum oldu ki, 2 gün öncə təmir işləri aparılıb, körpünün altında yeni asfalət örtüyü döşənilib və bizim yükümüz 10 santimetr yüksəkliyə görə orada keçə, keçə bilməmişdi. Və bu hadisə bizim işimizi 1-2 gün ləngitdi. Bu yaxınlarda yenə bir, bir, bir hadisə başımıza gəldi deməli göndərici tərəfindən iki eynilük, eyni ölçüdə birisi Gürcistan'a, birisi Azərbaycan'a yollanılırdı və yükləmə zamanı göndərici tərəfindən səhvə yol verilib. Yük Azərbaycan'a niyə ki Gürcistan'a, Gürcistanlı yük isə Azərbaycan'a gəlmişdi. Bu da bizim işimizə bir ləngimə yaratmış. Bəs çıxış yolu, yəni belə hallardan mənə çıxış olmalıdır. Çünki mən bir yük daşıma mütəxəssisi olmaq istəsəm, mən indidən bu cür e, belə deyək, problemlərə və iş e, problemlərinə hazır olmalıyam. Bəs çıxış yolu necədir? Yəni necə çıxmaq olar? Yəni bunun yəqin ki, bir xərcləri də var yəni. Bəli, bəli, bu çətinlikləri, bu problemləri həll etmək üçün bu xidməti göstəririk. Bunun da həllini tapdıq. Bu yük geri getdi və göndərici tərəfindən geri getmə xərcləri Ə, qarşılandı və dəyişik yük öz yerinə qayıtdı gəldi. Yenidən bu göndərici tərəfindən xərclər qarşılanır. Bəli, göndərici tərəfə biz ona izah etdik, o qəbul etdi ki, bu onun səfəridir və o səfərinə görə ə, ikinci xərcləri o qarşılayır. Yəni bir yük daşıma mütəxəssisinin biz bayaq bacarıqlarından danışırıq. Mən bunu deyərdim ki, bacaqlarından biri də məhz bu cür problemləri həll etmə bacarığı olmalıdır. Bəli. Bəli, yük daşıma mütəxəssisi universal bir insan olmalıdır. Yəni bu da illərlə təcrübə toplanılandan sonra olur. Yəni ilk gəldikdə bu təcrübə olmaya bilər, amma illər keçdikcə bu təcrübə yığılır və bu təcrübədən istifadə etməyi öyrənir insan. Ona görə qorxmaq lazım deyil. Bu sahə maraqlı, gözəl sahədir. Bu sahədə ə, gələcək perspektivlər də yaxşıdır. Ona görə də gənclərə məsləhət görürəm ki, bu sahədən qorxmasınlar. Bu sahəyə dəyər də da çox ə, önəm versinlər və bu sahədə özlərinin gələcəyini qursunlar. Sizin ən çox bu sahədə saxlayan hal-hazırda nədir? Bu sahəni çox sevirəm. Hı -hı. Bu sahədən başqa başqa sahədə özümü heç görmürəm bundan sonra. 19 il həyatımı bu sahəyə həsr etmişəm və bu sahədəki proseslər mənim həyatımın bir parçası olub. Mhm. Biz bu proseslərdən danışırıqsa, ə, mən bir ə, bu sahəyə gəlmək istəyən biri kimi, yükdaşma mütəxəssisi olmaq istəyən biri kimi iş gününün necə keçməyini bilmək istəyirəm. Yəni mənim iş günüm necə başlayır və necə bitir. Bizim mütəxəssislər ilk öncə işə gəldikdə səhər-sər kompüterini açırlar. Bəlkə qeyd etdiyim kimi onlara gələn ə, məktubları nəzarət edirlər və ə, iş prosesini çeşidləyirlər. İlk hansı cavab veriləsi məktublar olana cavab verirlər, ikinci prosesdə yolda olan yükləri nəzarət edirlər, üçüncü bitmiş işləri də mühasibatlığa təhvil təslim edirlər və onlara hesab-faktura kəstirirlər. Ofisdə oturaraq ə, yüklərin nəzarəti. Yəni bu şəxsən məncə ə, ən maraqlı tərəfidir işin və həm də ən məsuliyyətli tərəfidir. Hı -hı. Sualım belədir ki, ofisdə oturaraq Bütün bu dünya ölkələrində, yəni gələn və gedən yükləri necə nəzarət edirlər? Ya öncə qeyd etdiyimiz kimi lojistika sahəsi inkişaf edib. Bütün nəqliyyat vasitələrində GPS sistemləri var. Biz o GPS sistemlərindən nəzarət edirik yükün harda olduğuna, hansı marşrutla gəlməyinə, hər bir şeyinə nəzarət edirik. Bundan əlavə də bizim əlavə bölmələrimiz var. Sürücülərlə əlaqədə olur. Onların yolda başına gələ biləcək problemləri nasazlıqları tez bir şəkildə təmir et, təmir etdirib və yollarına davam etməsinə yardım edirlər. Yəni bir növ mütəxəssisin işi həm də işin ləngimədən vaxtında-vaxtında yerinə yetirilməsidir. Amma ki logistikada, ə, yəni biz bu sahəni araşdırarkən rəylər alırıq ki, bəs gecikmələr də ola bilər və bu gecikmələri ə, yəqin ki, sizin bütün işlərinizdə ola bilər. Bu, bu gecikmələri necə aradan qaldırırsınız? Ən azı müştərilərin o ə, narazılıqları ola bilər. Onları necə aradan qaldırırsınız? Bilirsiniz, Hər sahədə öz bir problemləri var. Bizim sahədə də bu gecikmələr, yəni bizdən aslı olmayan səbəblərdən baş verir çox bir hallarda. Çünki yoldu, nəqliyyat vasitəsidir, tıxac olur və ya hava şəraitləri uyğun olmur və ya ə, hansısa bir nasazlıq olur texnikada. Ona görə bəzi hallarda sərhətlərdə də böyük növbələr olur. Yəni bu bu növbələrdən, bu hallardan, bəzi hallarda bizdə gecikmələr olur. Onu da biz, yəni çalışırıq müştərimizə izah edək. Düzdür, müştəriləri çox vaxt bunları hamısını qəbul etmirlər, amma bir şəkildə də başa salırıq ki, yəni bizim ağlı olan səbəb deyil. Bu yol hadisəsidir və ya yolda olan bir əngəl oldu, qabağımıza çıxdı, ona görə. Yəni müştəriləri razı salmaya çalışırıq. Cəhəmməyəm, mən bu sahəyə gəlmək üçün bacarıqları sizdən soruşdum ki, yəni coğrafi biliklərdir, ünsiyyət bacarığıdır, bil biliklərdir. Bunlar şəxsi bacarıqlardır. Bəs təhsil olaraq logistika sahəsinə gəlmək istəyən bir şəxs hardan başlamalıdır? Texniki universitetdə bu yaxınlarda e, logistika fakültəsi açılıb və biz bu e, o fakültənin rəhbərliyi ilə görüşmüşdük, assosiasiyalar, nəqliyyat assosiasiyaları və biz onlara dəstək olaraq ə tələbələrə dərslər keçirik və lazım olan mövzularda onlarla görüşlərdə söhbət aparırıq. Yəni var. Amma yenə də ki, bu sahədə ə, bugünkü gün təhsildən əlavə təcrübə bir, bir nömrə sayılır. Çünki bugünkü gündə bizim şirkətdə praktika görən bir gənc ə, təhsil müəssisəsində ala bilmədiyini bizim ə, təcrübə verdiyimiz kurslarda ala bilər və o onun faydası bugünkü gün ona daha çox ola bilər. 20 ilə yaxın, 19 illik bir təcrübəsi olan bir e, mütəxəssis kimi bu sahənin gələcəyini necə görürsüz? Yəni 2022-ci ildə mən bir gənnetmə olaraq bu sahəni seçsəm, yəni gələcəkdə bu sahənin gələcəyi varmı? Bizim sahə yeganə bir sahələrdən biridir ki, elə ki bu sahəyə e, nə qədər inkişaf var, nə qədər ticarət varsa, o qədər də ehtiyac olacaq. Ticarət də, e, inkişaf da də bizim hər bir günümüzdə davam edir. Ona görə də yəni bu sahənin gələcəyə də davam edəcək. Bu sahədə olan inkişaflar da davam edəcək. Bu sahənin sonlu mən görmürəm. Yəni həmişəlik əməliyyat bu sahədə Bəli. biz işləyə bilərik və bu sahədə olan olan biri hər zaman bu sahədə karyera inkişafı da marağdır. Yəni bu sahəni seçmək istəyən insan vakansiya şərtlərinə baxdıqda orada əmək haqqı da var. Ortaq əmək haqqını da bilmək istəyir ki, yəni nə qədərdir bu sahədə? Ortaq əmək haqqı başqa sahələrə baxdıqda bizim sahədə yüksəkdir. Tələblər də yüksəkdir. Ona görə əmək haqqları 600 manat və 2000 manat arasında fərqlənir. Bu şəxsi bacarıqdan və iş təcrübəsindən asılı olaraq dəyişir. Biz ofisdə oturaraq ə, işin gündəliyi nəzarətindən danışdıq, hansı ki, dünyanın müxtəlif ölkələrində hal-hazırda daşınan yükləri siz ofisdə nəzarət edirsiniz. Sözün doğrusu bu sahə ilə maraqlanan biri kimi bu məni ən çox maraqlandıran prosesdir. Əgər mümkünsə hazırdır mən onu passi görmək istəyərdim. Təbii ki, biz real vaxtda nəqliyyat vasitəsi olduğu yeri görə bilərik. Ə, bir də sizə göstərim. Bu proqramda biz bütün nəqliyyat vasitələrimizi, yolda olanları nəzarət edirik. Hal-hazırda e, yük daşıyan e, Bəli, hal-hazırda bəl. hansı istiqamətdə, hansı e, Bu xəritədə görə bilərik. Bu nəqliyyat vasitəsi indi hal-hazırda Bakıdadır. Bəli. Gömrükdədir. E, digəri Türkiyədədir. Bax, görürsüz, xəritədə göstərir sizin olduğu yeri İstanbul tərəf. Bəli, bəli. Yəni bu şəkildə bütün nəqliyyat vasitələrinin gündlük raportu nə qədər sərfiyat edib ə, yanacaq, nə qədər ə, hərəkət edib, nə, neçə kilometr gündlük gürüş edib, edib, bəli, edib bəli. neçə saat din, dincəlib və bütün bu məlumatları biz ortalama gündə neçə kilometr getdiyini bəli. bəli bəli bütün məlumatları biz görə bilirik. Hı -hı. Yəni yani bu da ə, nəqliyyat sisteminin ə, illər ötəcə müasirliyidir. Bəli. Bu bayaq qeyd etdiyimiz rəqəmsallaşma və onun yeniliklərin tətbiqidir. Yük daşıma mütəxəssisi gün boyu nəzarəti etməklə hansı fayda verir şirkətə? Yəni təkcə nəzarət etmək də onun işi yoxsa? Yox, biz həm nəzarət edirik nəqləs vasitəsinin gün olduğu yerə, həm də müştərilərimizə məlumat veririk. Müştəri də gündəlik məlumat alanda, yəni gələcək işlərində seçim edir və ona dolğun ə, işini düzgün yerinə yetirən şirkətə daha üstünlük verir. Müştəri məmnuniyyəti yaratmaq deməkdir bu həm də, yəni, bəli. yəni belə anladım ki, e, yükləşmə mütəxəssisinin e, gündəlik işi həm də nəzarətdir və həm də müştəri məmnuniyyəti qazanmaqdır bəli, ki, bəli. bu həm yeni müştərilər qazanmaqda, həm də ki, e, şirkətin hazırda əməkdaşlıq etdiyi müştərilərin güvənini qazanmaqda vacib rol oyna bilər. Hey Hümbay, biz ə e, yükləşmə mütəxəssisinin ofisdə gördüyü işlərlə tanış olduq. Onun orada tələb olunan bacarıqları, e, hansı işlərlə gün boyu məşğul olduğu, nələr edir və s. hamısı ilə tanış olduq, amma e, logistika sahəsi çox geniş bir sahədir. Siz bunu qeyd etdiniz və bir logistika sahəsinin əlavə xidmətləri də var ki, bunlardan biri də anbar xidmətidir ki, bu böyük bir xidmət sayılır. Bəz siz deyə bilərsizmi? Biz indi hardayıq və burada nə işlər görülür? Bəli, siz qeyd etdiyiniz kimi bizim işimiz tək ə, ofisdə olmur, sahə işlərimiz də var. Bu da bizim işimizin, eee, bir təklif etdiyimiz xidmətlərin biri də anbar xidmətidir. Bəli. Burada biz, eee, yükləri qəbul edirik, müştərilərin, eee, çeşidlilərək məhsullar çeşidlənir. Məhsullar çeşidlənir. növlərinə görə, saxlama qaydalarına görə və ə, tələb olan vaxtda müştərilərə çatdırılır. Yəni burada görülən işlər odur ki, anbarda məhsullar kateqoriyalara bölünür. Bəli. Məhsullar qəbul edilir, məhsullar buradan göndərilir. Bəli. Hansı məhsullar? H Hər məhsul növünə görə bizdə anbarda saxlama şəraiti var. Bu ambarda xarab olmayan qida məhsulları var. Hansı ki, bu şəraitdə saxlamaqsı mə məbuddur digər məhsulları öş saxlama şəraitinə görə biz çeşidləyirik və digər hissələrdə digər anbar növlərində onlara saxlama təşkil edirik. Bəli, bir anbardar yəqin ki, o da bir mütəxəssisdir, daşıma mütəxəssisi kimi. Bir anbardarın gördüyü iş hansı işlərdən ibarətdir gün boyu? Anbardarın da öz işləri var. Ona verilən tapşırıqlar var rəhbərlik tərəfindən və o ona verilən tapşırıqları həm nəzarət edir, həm də ona tabeçində olan əməkdaşlara o tələbləri yerinə yetirməsini nəzarət edir. Biz ofisdə yükdaşıma mütəxəssisinin işi ilə tanış olanda, ordakı bütün prosesləri gördük, aydın oldu ki, o hansı işlərlə məşğuldur, yüklərin qəbulu, nəzarəti, hətta biz proqram vasitəsilə yüklərin harda olmasını belə izləməyi gördük. Anbardarın da iş prosesi ilə tanış olduqdan sonra belə bir sual yaranır ki, bəs yükdaşıma mütəxəssisi ilə anbardar ə hansı əməkdaşlıq eləyirlər. Yük ölkəyə daxil olduqdan sonra yük daşıma mütəxəssisi anbarlarla əlaqə qurub və gələn yük haqqında məlumatı və yükü devr eləyir anbara. O anan anbar anbarların da öz proqramı var. O proqram vasitəsilə yükü qəbul edir və müştəriyə məlumat verir yükün qəbul olmaqsından və yükün saxlama şəraitində məlumat verir. Burada belə bir sual ortaya çıxır ki, biz keçən dəfə maraqlı bir hekayə danışdıq ki, yükün göndərilməsi zamanı, qəbulu zamanı ə, yanlış hadisə baş vermişdi Bəli. ki, o hadisənin ə, bura təsiri necə olur? Tutaq ki, yük göndərildi. Anbarlar baxır ki, bu gələn yük qeyd olunan yük deyil. Proses necə baş verir? Ə, əsas iş o, o andan başlayır. Anbardar yükü qəbul etdikdə sənədlərlə orada olan hər bir ə, əksikliyi səfli məlumat verir yükdaşıma mütəxəssisinə. Yəni bu işin yanlış və ya doğru olduğunu ən birinci anbardar görür. Bəli. Bəli. Anbardar hansısa bir səfli və ya çatışmazlıq olduqda yükdaşıma mütəxəssisinə məlumat verir və bu halda ona bildirir. Yükdaşıma mütəxəssisi bu problemi həll etmək üçün nə lazımdır, lazım olan tədbirləri müzakirə edir rəhbərliklə və onu tətbiq edirlər. Yük daşıma mütəxəssisi və anbardarın iş birliyini, yəni belə desək, anladıq. Bu o deməkdir ki, onların fərqi yoxdur. Məhsul yanlış gəldi yoxsa doğru gəldi? Anbardar ən birinci məhsulun qəbul olunmasında məsul olan şəxsdir məhsul qəbul edir və yük daşıma mütəxəssisinə məlumat ötürür. Bəs anbardarın işi, yük daşıma mütəxəssisinə olan bu əməkdaşlıq nə zaman bitir? Bilirsiniz, yük daşıma bizim iş prosesimizdə ə, hər bir etapın öz məsuliyyəti var idi. Ə, i̇ş başla başlayanda yük daşıma mütəxəssisi başlayır və belli bir mərhələyə qədər yük daşıma mütəxəssisinin məsuliyyəti var. Bir mərhələdən sonra da anbardarın məsuliyyəti var və o məsuliyyət yük anbarda daxil olanına və anbardan təhfil verilənə qədər olur. Bəli, yəni yüklərin qəbulundan təhfil verilməsinə Bəli. qədər olan məsuliyyət anbardara məxsus məsuliyyətdir. Yükdaşı lojistika sahəsinin çox geniş sahələri var. Biz anladıq ki, bu həm anbar sahəsidir, həm yüklərin xaricə daşınması və bu cür böyük bir sahədə indi bazarda mütəxəssis çatışmazlığı hiss olunur. Bəli, çox hiss olunur. Yenə də biz öz qüvvələrimizlə bu mütəxəssis hazırlayırıq. Necə qeyd etmişdim, mütəxəssisi nə qədər oxusa da, bunu praktikda, həyatda görməsə, bunu hiss etməsə, o mütəxəssis olmaz. O bu işin incəliklərini, dərindiklərini və hansı anlarda, hansı nöqsanlar çıxa bilər, onu öyrənə bilməz. Ona görə praktik təlimlər çox vacibdir mütəxəssis olmaq üçün. ükündə bu sahəyə gəlmək istəyən biri məktəbli və ya təkabitrey bu sahəni seçir. Tutaq ki, mən bu sahəyə gəlmək istəyirəm. Sizin kimi təcrübəli birinin bizə tövsiyəsi nə olardı? Mən tövsiyə edərdim ki, gənclər öz üzərlərində iş çalışsınlar, zəhmətkeş olsunlar, səbirli olsunlar və qoyduğu hədəflərə özlərini yönəltsinlər və o hədəflərdə uğur qazansınlar və bu xərcsazı seçməkdən çəkinməsinlər. Yəni bu sözü sizdən eşitmək. Bəli, bu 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 sahə çox maraqlıdır və zövqlü sahədir. Bu sahədən çəkinmək lazım deyil. Hər bir sahədəki kimi bizdə də çətinliklər var. Biz də onun üçün bu sahədəyik ki, bu çətinlikləri dəf edək. Bu dəf etdikdən sonra bu sahənin zövqi daha da artır. Yəni çox maraqlı və gələcək perspektivli bir sahədir. Bəli, və bizim bugünkü danışığımızdan sonra mən də anladım ki, bu sahənin çətinlikləri də var, zövqlü tərəfləri də var amma anladığım bu oldu ki əslində ə, təhsildən də daha çox bu sahədə təcrübə və praktik önəmlidir. Bəli. bəli. Bunu da ancaq işləyərək, ə, sevərək və bu ixtisasa ən azı maraq göstərərək yiyələnmək olar. Təbii. Və bizim bugünkü tövsiyəmiz odur ki, mən əgər bu ixtisası seçmək istəyirdimsə, yəni danışığımızdan yekun tövsiyəmcə bu olar ki, bu işi ancaq sevib illərlə bu sahədə qalmaq mümkündür. Bəli, doğrudur düz vurğuladınız. Bu sənədi sevmək lazımdır ki, bu sənəd də sizi seçsin. Mən şəxsən sizə komandamız adından təşəkkürümü bildirmək istəyirəm ki, bu cür çox işlərin sırasında, bu bu cür yük daşımaların çox olduğu bir vaxtda bizə vaxt ayırdınız. Gənclərə ixtisas seçimində öz təcrübənizi və tövsiyənizi paylaşdınız. Siz də sağ olun, mən də sizə təşəkkür edirəm.